Allah rəhmət eləsin. Allah rəhmət eləsin. İnanırsınız, dünən mən Qubadaydım. Elə eşidib gəlmişəm. Çox, çox, həqiqətən çox pis oldum. Cavanşir müəllim, mən böyük qardaşımız idi. Bilirsiniz ki, bir 10 ildən çox Cavanşir müəllim bizim veriş yarışmaları həm Lidiyədə, həm Dünya TV-də Müsif ismində əyləşirdi. Bu bir neçə müddət öncə ATV-də bu Salihənin verişində işdə olanda da orada paylaşdım bəyəxtəsində ki, Salih deyir ki, sənətçilərin içində ən yaxın dostun kimdir? Dedi ki, Aşıq Namiq mənim, mənim yaxın dostumdur, sirdaşımdır. Allah rəhmət eləsin, çox heyif. İnanırsınız, mənim, elə bir ki, məndən getdi də bu namısı. Temur Mustafayev rəhmətə getdi, bizdə münsif idi. Sabir Əliyev rəhmətə getdi, bizdə münsif idi. Bu, indi də bu rəhmətliyin rəhmətə getmək çox deyil. Çox gözəl insan idi, sadə insan idi, səmimi insan idi. Nə bilim, elə bir ki, bir həqiqətən, düz-düz, bəzi hallarda Cavanşir müəllimə bəzi insanlar vardı, biraz saflığından, təmizliyindən bəzi hallarda elə suallar verdilər ki, gündən. Heyf. Dünən də toyda olub mən bildiyimə görə. Bir, üç gün öncə danışmışdıq rəhməti ilə, amma nə bilim, oğul da bəyək asılamasında deyir ki, sər-sər dur. Gözəl insan idi. Bax, görürsünüz də bu gün, hansı gün də rəhmətə getdi. Peyğəmbərin dünyaya gəldiyi günü bu dünyasını dəyişdi. Yəni, bugünkü gün, nə bilim, Allah rəhmət eləsin. Sağlamlığından şikayət var idi mi? Yox, valla mən Cavanşir müəllim həmişə məşələb belə bayaq boy, belə bu qoçaq bir adam isə. O vaxtı düzdür, Karun olanda rəhməti Sabir Əliyev zət bir xəstəxanada yatırdı. Sabir müəllim rəhmətə getdi, Cavanşir müəllim sağaldı. Hətta özü də deyir ki, mən dəfələrcə deyirəm ki, Sabir müəllimə ki, bəs belə-belə də bunu udmaq lazımdır şulangı. Bu rəhmətli ona qalib gəldi, çox da yaxşı idi. Yəni, heçə bax, yəni, onun şikayəti yox idi, belə gəzirdi. Biz tez-tez danışırdıq, ara sıra oturduq, çay içirdik, görək yedik, nəmə belə. Heç bir problem yox idi. Amma bildiyimə görə biraz ürəyində nəsə bir barəcə o vaxtı, amma bildirmirdi də, yəni o, nə bilim, heyf, Allah rəhmət eləsin. O, həqiqətən gözəl bir insanı, gözəl bir şəxsiyyəti, dəyər bir insanı itirdik.